Burada Qasım Məmmədovun diqqətinə bir məsələni çatdırmaq istəyirəm. Bu həbs olunan adamların arasında bir nəfər var. Mən onun adını buradan deməyəcəm. Lazım gəlsə Qasım Məmmədovla bizim yoldaşlar görüşür deyəcəklər onu. Bu işgəncə verənlərdən biri, əzəm vətənlər. 2-3 aylı bundan qabaq çıxmışdı bizə. Mənə xəbər göndərmişdi ki, o hər şeyi açıb deməyə hazırdır. Hətta o belə bir söz demişdi ki, onun bildiği elə dəhşət şeyler var ki, hələ bizim efirlərə səslənməyib. O adam bu dəqiqə həbs olunanların içərisindədir artıq. Bu gün həbs olunda, bu onlardan biridir. Deməli, o demişdi ki, mən ətraflı sizə kömək eləməyə hazıram, bir şərtlə ki, mənə kömək edin siz. Mənə də zərər çəkmiş kimi xahiş edirəm, tanıdın. Çünki mən zoran bu işi yolu getmişəm və sizinlə əməkdaşlığa hazıram. O dostlarımızın birin vasitəsilə mənə xəbər göndərdi, biz danışdıq. Amma sonradan nəsə çıxıb danışmadım. Çünki mən ona, daha doğrusu mən xəbər göndərdim ki, mən ona garanti verə bilmərəm. Mən kiməm ki, ona o təmrat verəm ki, mən sənə qoruyacağım, gələcəyəm, xilas edəcəm, nə edəcəm. Gitsin, prokurorluğa şeyləsin. Mən buradan Qasım Məmmədovun diqqətinə çatdırmaq deyirəm ki, orada o adam artıq sizin əlinizdədir və o sizinlə əməkdaşlıq eləməyə hazırdır. Onun mənə verdiyi məlumata görə, onun bildiyi elə dəhşətli şeylə faktlar var ki, ona görə də mənim dizi xahişim var, Kamran Əliyevdən də, Qasım Məmmədovdan da. Siz həmin o adamı əgər təminat verirsinizsə ki, ən azı cəzasında gələcəkdə ona kömək edəcəksiniz. Biz o yoldaşla danışaq, onun əlaqəsi olan adam danışsın, gəlsin sizinlə görüşsünlər, söhbət eləyin, o sizə kömək edəsin silahın gedişində. Çox ciddi məlumatları var və mən inanıram, hətta o zaman bəzilərə qaçmaq istəyirdilər şeydən, o riskodan, o mənə xəbər göndərdi ki, mənim qaçmaqla fikrimdə adam yoxdur. Mən istəyirəm, ya yata bilmirəm, gecələr yuxuma girir, narahat oluram, ailəm dağılır, mən hər şeyə etiraf edəmək istəyirəm. Bu bir. İkincisi, mən buradan o həbs olunan adamların valideynlərinə istəyirəm bir mesaj göndərəm və özlərinə. Dostlar, valideynlər xüsusilə, uşaqlarınızı gedin başa salın. Başa salın ki, istintaqla əməkdaşlıq eləsinlər. Onlar inanmasınlar, arxayın olmasınlar ki, bu dəfədə yerə oynayacaqlar. Elə hərəsində 3-5-i yanına artıracaqlar, bundan da qutab gedəcəkdir. Bu, fakt göz qabağındadır. 2017-2018-ci illərdə eyni oyunu oynadılar. Fuad Ağayev aldı boynuna, ondan söz verdilər ki, sənə yaradan bir 10 iş verəcək, ayda da 3000 dolar evapı verəcək, git kefutsaya otur, narahat olma. Amma Allah var. İlahi ədalət təcəlli elədi, Fuad Ağayevin cəzası dəyişdirəcək, ömürlü olacaq o, mütləq. İndi mən buradan Fuad Ağayevə də müraciət edirəm, onun valideynlərinə də. Siz kimin hesabına özünüzü qurban verirsiniz? Siz elə səbə edirsiniz ki, ömrükdə nə xilas olacaqsınız? Yox, qətiyyən. Qəti, tam arxayın olun. Ona görə də əgər ömürlüyü almaq istəmirsinizsə, siz, bu icraslığa mən deyirəm, şəxsən mənim üçün bir hüquqşünas kimi, vətəndaş kimi, ən təhlükəli adam siz deyilsiniz. Sizi bu işə yönəldən təşkil edənlərdir, bizə onlar lazımdır. İstintaqla əməkdaşlıq edin, bildiklərinizi danışın, onda sizin cəzanınız yüngül olar, Azərbaycan xalqı da sizə başa düşər. Əks təqdirdə, onsuz da, onu biləsiniz, onsuz da bu cinayət açılacaq, sizin qorumaq istədiyiniz, qoruduğunuz bu cinayət adamlar hamısı həbs olunacaq, siz də ömürlük edəcəksiniz onların bir yerdə. Haray bu başdan mən deyirəm, valideynlər, gedin övladlarınızdan danışın, onları başa salın, inandırın ki, dövlətlə səmimi olsunlar, istintaqla səmimi olsunlar, kömək eləsinlər. Bəlkə onda cəzaları yüngül olar. Yoxsa ömürlük hamısını gözləyir. İlham bəy, siz əlaqə saxlayın, Qasım Məmmədovla əlaqə saxlayın sabah təcili. Əgər onlar razıdırlarsa, yəni mən adamın yanında yalancı ola bilmərəm. Çox da ki, cinayətkardır, çox da ki, onu işgəncə verib, nə edibdir. Amma görünür, azacıq insanlığı qalıbdır ki, adam tam məhvi olmuyub, adam istəyir etiraf eləyə, adam kömək eləmək istəyir, təminat istəyir.
Eğer baş prokurorluq təminat verəcəksə, biz o adama xəbər göndərək, rəsmi qaydada adam başlasın əməkdaşlıqlamı. Oldu, aydındır. Aydındır Qurban bəy. Dostlar, bu görürsünüz də, işin bu səviyyəyə çatması məhz sizin göstərdiyiniz o maddi yardımlar hesabınadır. İnanın mənə. Bir sözə deyim, mən yekunlaşdım, çox danışım, başınızı ağrıtdım. Buyurun. Bu hadisəni eşidən kimi mənə zəng gəlir, mənə təbrik edir, deyirik. Dostlar, bu mənli olan bir iş deyil. Başa düşün, bir şey bilin, çox xahiş edirəm. Bu kollektiv əməyin, xalqın birliyinin nəticəsidir. Bu Qurban Məmmətlinin, İlham Aslanoğlunun, Ərəfdin Oruçlunun və ya Vaqif Abdullayevin ya başqasının şəxsi işinin nəticəsi deyil. Bilin, bu qələbə Azərbaycan dövlətçiliyinin və xalqımızın qələbəsidir. Kiçik qələbədir, amma qələbədir. Çox yerində olan qələbədir. Birlik, bu birlik olmasaydı, hər kəs öz üzərində düşən işi görməsəydi, bu iş heç ümumiyyətlə yerin dərbərəsi deyildi. Necə nəşi qaldırma, nə zaman? Dövdünüzdəki bastırmışlar, bastıracaqlar. İnanın mənə, bu dəqiqənin özündə biz bu fəaliyyəti diyandıraq, bu iş əgər batmasa mən adımı dəyişərəm. Yəni bu qələbə kiçik olsa, xalqın birliyinin qələbəsidir. İstəyirəm, bu nümunə kimi biləsiniz, görəsiniz ki, xalq yumruq kimi bir olanda nəticə olur. Mən inanıram ki, daha böyük nəticələr tezidən ortağa gələcək. İnşallah, inşallah. Təşəkkür edirik Qurban bəy.